Salam xanımlar, Nail Kursi kanalıma hoş gelmişsiniz. Mən bugün sizleri geller hakkında məlumatlandıracağım ve qeyd edim ki, Azerbaycan'da satışı mümkün olan geller olacak. İlk Trieto gelinden başlayacağım. Trieto üve ve led lampada aydın quruyucu gel, dırnaq boyası geli, şeffaf içinin birer Trieto geli led ve üve lampada tam rahat quruyur. Dırnaq geli baza ile dırnağa temas olunur. Gelin yapışkan katı güclü olduğu için rahat işleyebilmeniz için yumuşak bir kist ile bu işlemi aparın. Adı ile meşhur olan biogel. Kalın özlüklü çok funksiyalı biogel təbii dırnağları möhkəmləndirmək ve formalarda modelleştirmek için idealdır. Eyni zamanda rengli gel lak için esastır. Biogel çok elastik bir materyaldır. Tedbiki asan, mükemmel, yapışkanlığı ve yumuşak parıldatıcıdır. Normal ve zayıflanmış dırnaqlar için öz-özüne yapışan örtük kimi tövsiye olunur. Kalın bir təbəqədə damcı usulü ile tedbik edin. Runeil'in üve geli. Orta özlülük səviyyəsində özünü düzəldən cellərin tətbiqi asandır və axmaz. Bu səbəbdən həm yeni başlayanlar, həm də mütəxəssislər onlarla işləyə bilər. Kamuflaj jellərin zərif çəhrayı, şaftalı rəng çeşidi, fərqli dəri tonları və müştərilərin istəkləri üçün xüsusi hazırlanmışdır. Geller dırnaq lövhəsindəki kiçik kusurları mükemmel maske edib, təbii bərabər rəng verir və təbii gözəl dırnaqlar yaradır. Klassik bir Fransız manikürü yaratmaq üçün idealdır. Runeil'in Color Geli. Qalın bir özlüklü ilə rəngli qeyri-şəffaf üvey geli Fransız manikürünə uyğundur. Məsələn, dırnağın uç hissəsini fransız işləmək istəyirsinizsə, onun üçün mükəmməldir. Dırnağın uç hissəsini Runeil Color Geli ilə işləyib, üstünü isə kamuflaj rəngi ilə tamamlaya bilərsiniz. İşləmə prosesini irəliləyən videolarımda göstərəcəm. Birbaşa geli dırnağınıza da qoya bilərsiniz. Gelin hamarlığı rahat olduğu için qalın təbəqədə lak çeker kimi çekip led ve üvey lampada qurudu pilka ile formaya salıp toqqa çekerek işinizi yekunlaştırabilirsiniz. Lidan üvey gel. Ağ çok sıx, parlak, ağ gel açılanın tutarlığı ideal bir təbəssüm xətti yaratmaq imkanı verən bir akril topa bənziyir. Yüksək plastisəyə malikdir. Yonqarın altına düşə bilər, nəticədə daha ağ olur. İncə iki qat halında tətbiq edin. 48 vaxtı üvey lampada 3-4 dəqiqədə, güzü led lampada isə 1-2 dəqiqə quruda bilərsiniz. Rəng çeşidləri də var. Fərqli rənglər əldə etməniz için arxasındakı olan işarətlərlə seçib ala bilərsiniz. Runeil'in Lasting Geli. Möhürləmək və dırnaq lövhəsinə güc vermək, deliminasiyada və qırıqlıqdan qorunmaq üçün olan Lasting Geli dırnaq möhkəmləndirmək içindir. Və mənim favorim olan Eybit geli, gellərin qoruyucusu gelin aydın görünüşü ilə akrillərin gücünü dırnaqda təbii şəkildə geyir və uç örtükləri və heykəl taraşlıqlar üçün idealdır. Bu da o deməkdir ki, gel ilə rahatlıqla işləmək olur, geli düzgün formaya salmaq olur. Fərqli rəng çeşidləri də var. Amma mən şəffaf olanı alıb özüm rəngləyirəm. Necə rənglədiyimi bilmək istəyirsinizsə, videomun alt bölümündə istəklərinizi qeyd edin, növbəti videomu ona görə hazırlayın. Və bu tək Eybit gelinə aid deyil, işlətdiyiniz hər hansı bir geli özünüz rəngləyə bilərsiniz.
firmasından asılı olmayaraq gelləri necə rənglənməsini bilmək istəyirsinizsə, videomu bəyənərək fikirlərinizi yazmağı unutmayın, mənim üçün çox önəmlidir. Videomun sonuna gəldik. Sizlərlə sağollaşıram. Hər birinizə işinizdə uğurlar arzu edirəm. Diqqətiniz üçün təşəkkür edirəm. Və yeni videolarımda görüşmək arzusu ilə hələlik deyirəm.